Hocam her vaxtınız xeyir. Seçki və seçki sonrası hadisələri deputatlığa namizədlərlə müzakirə edirik. Bugün isə Raul Məmmədovla müzakirəmizi davam etdiririk. Raul bəy, salam. Her vaxtınız xeyir. Vaxtınız Raul bəy, elə ilk olaraq ondan başlayaq ki, sizin dairədə hansı seçki qanun pozuntusu var idi, hangisi saxtakarlıqlar oldu, nələri aşkarladınız və bununla bağlı hansı tədbirlər gördünüz? Ümumiyyətlə, biz prosesə başlamamışdan əvvəl seçkidə əvvəllər iştirak edilmiş namizədlərin təcrübəsini öyrəndik. Yol verilə biləcək bütün pozuntuların qarşısını almaq üçün tədbirlər görürdük. Hətta təbliğat təşviqat kampaniyası dövründə bizim əsas rəqib namizədin, yəni əvvəl Milli Məclisdə təmsil olunmuş namizədin yol verdiyi pozuntuları da aşkarlayırdı, onunla bağlı fəaliyyət aparırdıq. Demək olar ki, baxmayaraq ki, biz kifayət qədər resurslarımızdan istifadə elədik, öz resurslarımızdan, yəni qanunvericilik çərçivəsində qarşı tərəf əsasən inzibati resurslardan istifadə elədi. Bir də qanunvericilikdə nəzərdə tutulmayan, yəni qanun pozuntusuna yol verərək hətta rüşvət payladılar, belə deyək. Yəni, bizim müşahidə elədiyimiz, yəni 2020-ci ilin fevral ayının 9-cu günü seçkilərdə müşahidə elədiyimiz bütün pozuntu hallarının əksəriyyəti Tovuzda baş verdi. Hətta digər dairələrdə əgər təzyiqlər olursa insanlara, bizim dairəmizdə təzyiqlər daha çox idi. Həm də digər tərəfdən biz tədbir görürdük ki, biz bu pozuntuları nəzərdən qaldıraraq biz şikayətlərimizi verirdik. Dairə Seçki Komissiyasına da verirdik, Mərkəzi Seçki Komissiyasına da şikayətlərimizi edirdik. Bununla bağlı bizə şikayətlərimizə baxıb adekvat cavab verilmirdi. Bizim prezident administrasiyasına da müraciətimiz olmuşdu ki, yerlərdə icra hökuməti nümayəndələri, dövlət büdcəsindən maliyyədən təşkilatlar olsun, dövlət büdcəsindən maaş alan insanlar olsun, bunlar tərəfindən artıq görürdük. Bunlar da artıq əvvəl iki seçkilərdə olduğu kimi onbaşı, yüzbaşı sistemini qurmağa başlayırdılar. Administrasiya bununla bağlı müraciət eləmişdi. Düzü, onlar bizim ümidlərimizi puça çıxardı. Biz ayın 9-una qədər gözlədik administrasiyanın cavabını. Hətta ayın 9-cu gündə gözlədik. Onlar bizə cavab vermədilər. Artıq biz başa düşdük ki, bu daha yuxarı səviyyədə təşkil olunmuş bir şey. Bəs bundan sonraki hansı addımlar atdınız? Məsələn, DSK-nın nəticələrinin ləğvi üçün başqa müraciətlər oldu mu? Deməli, bizim imkanlarımız çərçivəsində təsəvvür edin, bizdə müşahidəçilər, səlahiyyətli nümayəndələr, məşvərətçilər, vəkillər, hamısı könüllü qoşulmuş insanlar idi. Belə bir məlumat verim ki, biz prosesdə heç bir siyasi ambisiyamız da yox idi. Yəni, millət vəkili olmaq kimi də bir ambisiyamız yox idi. Biz sadəcə olaraq istəyirdik ki, insanlar bu prosesdə, 2020-ci ildəki parlament seçkilərində seçici kimi yox, özləri təşkilatçı kimi iştirak eləsinlər. Yəni, öz talelərini, öz müqəddəratlarını özləri həll etməyə başlasınlar. Bu baxımdan biz daha çox maarifçilik işindən məşğul olduq. Çox sağlam bir komanda qurmuşduq. Amma görünən budur ki, təzyiqlər nəticəsində, digər tərəfdən bizim aramızda rəqib namizədin özünün göndərdiyi müşahidəçilər də var idi. Hansı ki, seçki günü onlar müşahidə eləmək üçün məntəqələrə çıxmadılar. Bu bizim demək olar ki, komandanı bir dərəcədə büdrətdi, deyə bilərik, silkələdi. Buna baxmayaraq bütün imkanlar daxilində istər web kameralardan aldığımız görüntülər, istər bizim özümüzün orada müşahidəçilərimizin çəkdiyi videoları biz yığdıq, şikayətimizi hazırladıq, desək müraciət elədik. Heç təəccüblü deyil ki, Dairə Seçki Komissiyasının üzvləri olsun, sədri olsun, onlar ümumiyyətlə seçki məcəlləsindən xəbərləri yox idi ki, bu seçki prosesi seçki məcəlləsindən tənzimlənirmiş. Onlar bizim şikayətimizə baxmadılar, hətta qərar da çıxarda bilmədilər. Baxmayaraq ki, seçki məcəlləsində nəzərdə tutulub ki, seçkidən sonraki şikayətlərə dərhal baxılmalıdır. Onlar qərar çıxarıb verə bilmədilər. Biz MSK-ya bununla bağlı müraciət elədik ki, bizim şikayətimizə baxılmayıb. MSK məcbur elədi ki, Dairə Seçki Komissiyası hər hansısa bir qərara hazırlasın. İstər-istəməz bilirsiniz,
Mən özüm Bakıda yaşasam da, mənim valideynlərim Tovuzdandır. Orada rayon yeri olduğu üçün hər kəs bir-birini demək olar ki, tanıyır, gəlir. Artıq Dairə Seçki Komissiyası, onun məntəqə seçki komissiyasının üzvləri, sədrləri artıq görüşür. Mənim atam yanına gəldilər ki, siz şikayətinizdən əl çəkin. Yəni, xahiş minnət edirlər. Mən əvvəlcədən adama demişdim ki, sən onlara seçkidən əvvəl demişdim ki, onlarla danışın. İstərsən, bir axsaqqal kimi tanıyırlar sən. Əgər hansısa pozuntuya yol verirsələr, biz onları nəhər çəkməyəcək. Yəni, nəzərdə tutulduğu kimi, istər inzibati xətalar məcəlləsində, istər cinayət məcəlləsində nəzərdə tutulduğu kimi, cinayət işinə qədər gedəcək ki, onlar layiqli cəzalarını alsınlar. Çünki insanların taleyi ilə oynamaq düzgün deyil. Ola bilsin, onlar üçün namus, qeyd, anlayışı başqa cürdür, amma bu öyle bir məsələdir ki, seçki məsələsi. Bu, saxtakarlığa yol verən əslində millətə xəyanət edir. Bizim yanaşmamız bu. Rauf Bey, baxın siz təzyiqlərdən danışırdınız. Təzyiqləri əsasən kimlər edirdi və hansı formada olurdu təzyiqlər? İnanın ki, komandanın tərkibindəki yoldaşlar çox əqidəli, çox mərd insanlar idi. Vətənini, dövlətini sevən insanlar idi, həqiqi mənada. Onların bu təzyiqlərə cavab verə bilməməsi, bu təzyiqlər qarşısında onların əvvəlcədən bizə bildirməsi ki, mənim atama zəng eləyiblər icra hakimiyyətindən, mənim atama zəng eləyiblər misal üçün polisdən, kəndlərdə yaşayan bizim dostlar hansı ki bizim komandadaydılar, İdlərinə hətta polislər getmişdir, kənd icra nümayəndəliyi getmişdir ki, sizin uşağınız əgər ölçəyinizə əminizi, atanızı, qardaşınızı, hansı ki onlar dövlət büdcəsindən belə bir maaş alırlar, onları işdən çıxmamak tətbiq edirlər, hətta tələbələri tətbiq edirlər. Təsəvvür edin ki, artıq onlar vəziyyəti o yerə gətirdilər, çıxartdılar ki, sanki bir sinfi mübarizə gedirdi. Müftəxorlarla zəhmət keşləri mübarizəsi. Get-gedə biz bunu hiss elədik ki, artıq bu icra hakimiyyəti səviyyəsində deyil, artıq administrasiya səviyyəsindədir. Yəni, bunu mən açıq-açıq deyə bilirəm, hətta görüşlərdə də deyirdim. Biz icra hakimiyyətinə prezidentin özün bəyanatlarını çatdırdıq ki, yəni prezident əslində bunu belə demişdi ki, onun demokratik seçki keçirmək planına güya ki, icra hakimiyyətinin nümayəndələri sanki müdaxilə etmək istəyirdi. Belə bir bəyanatı var idi. Təzyiqlər çox ciddi idi. Hətta Bakıdan, administrasiyadan qohumlar işləyən yoldaşların evlərinə təzyiqlər gəlirdi ki, əl çəkin və ya müşahidəyə getsəniz belə orada göz yox. Çünki bizim rəqib namizəd, respublikada kifayət qədər tanınmış namizəddir. Biz belə onu nəzərə almışdıq ki, o respublikanın istənilən dairəsindən əgər namizəd indirirsə, çox rahatlıqla seçilə bilərdi. Amma gəldi bizdə dördüncü, özünün dördüncü çağırış seçkilərdə namizədliyini yerə düşürdü. Bunun bizdə şansı daha az idi. Cəlb elədiyimiz insanların sayı da çox idi. Kəndlərdə bizim nümayəndələri sıxışdırdılar. Çox, çox ciddi, respublikanın heç bir yerində görülməyəcək dərəcədə bir təzyiqlərlə qarşılaşdıq. Çox ciddi bir təzyiqlərlə qarşılaşdıq. Yəni siz... Aha, buyurun, buyurun. İnsanlar bizim təbliğatı insanların beyninə yeritmək istəyirdilər, şuur altına ki, onlar təbliğat yox, təxribatla məşğul. Təsəvvür edin, mən heç bir siyasi partiyanın nümayəndəsi deyiləm. Bizim ümumiyyətlə yanaşmamız buydu ki, insanlar seçkiyə getsinlər, bir seçki mədəniyyətini formalaşdırsınlar. Belə bir misalla qeyd edeyim ki, mən görüşlərdə insanlar çox sevirlər ki, namizəd onlara nəyisə söz versin. Bədbəsin. Biz insanlarla görüşlərdə biz onlara bir mənalı olaraq deyirdik ki, biz sizə heç bir bəd vermirik. Sizin eşitmək istədiyiniz bədlər. Biz sizə onu bəd verəcəyik ki, siz G99 seçkidə iştirak edəcəksiniz, biz sizin səsinizi qoruyacaq. Seçkidən sonra da ki, bir yerdə işləyəcəyik. Üçüncü sözümüzdə olmuşdu ki, 2025-ci ildə namizədliyimizi yenidən verməyəcəyik. Əsas məqsədimiz oydu ki, insanlarda bir seçki mədəniyyəti formalaşsın. Təsəvvür edin, əgər belə bir təzyiqlərlə qarşılaşmasaydı insanlar, təsəvvür edin, hər bir kənddə, hətta şəhər, Qovlar şəhərinin özündə də insanlara ev və ev təzyiqlər oldu. Seçicilərin özlərinə təzyiqlər oldu ki, əgər seçkiyə gitsəniz, digər namizəd, yəni əsas bizim rəqibimizə bunu seçmək bağlı. Çox ciddi təzyiqlər. İnanın ki, insanlar bir balaca ümit yaranmışdı insanlarda. O ümidləri puç oldu. Biz proqnozlaşdırırdıq ki, ümumiyyətlə bizdə
seçici siyasında olan 47 min seçiciden 30 min insanı biz seçkiye çıxarda bilərdik. Çünki biz artıq başlamışdıq kəndlər üzrə insanların yaşayıb yaşamayan insanları. Məsələn, elə insanlar var ki, seçici siyasında onlar vəfat edilmişdi, amma seçici siyasında vaxtını dururdu. Biz onu görə çalışırdıq ki, ümumiyyətlə, siyahını özümüz yenidən qeydiyyatına qoyaq ki, kimlər var, kimlər yoxdur. Proqnozlaşdırırdıq ki, 30 minə yaxın bir insanı seçkiyə çıxardacaq və böyük əksəriyyətin də səsini alacaq. Bu, hardasa 20 minə yaxın insanın səsini almaq, qazanmaq demək idi. Çox ciddi təzyiqlər oldu. Biz şikayətlərimizi də hazırlamışıq, video materialları da hazırlamışıq. 16 dənə dairədə, daha doğrusu 16 məntəqə seçki komissiyasının ciddi qanun pozuntularla bağlı materialı hazırlamışıq. Və təqdim eləmişsiniz? Dairə seçki komissiyasına təqdim eləmişik, onlar kifayət qədər səriştəsizdirlər. Təsəvvür edin, dairə seçki komissiyasının sədri Mahir Həsanov, o əvvəllər işləyib Tovuz rayon icra hakimiyyətinin müavini, onu korrupsiya faktından bir dəfə ciddi problemi olub, hətta bildiyim qədər ilə korrupsiya ilə mübarizə baş idarəsindən onu aparıblar və işinə son da vermişdilər onu. Elə bir insanın gəldirib belə bir ciddi bir vəzifədə yerləşdirilməsi, daha sonra bizim dairədə olan iki salim məntəqədə, Abulbəylidə məntəqə sədri, onun haqqında 4 dənə məhkəmə qətnaməsi var idi. Bu seçki saxtakarlığına görə. Çox maraqlı ki, belə insanlar artıq hələ qədər vəzifədə qalır. Bizim digər bir problem də oldu ki, bizim rəqib namizəd güya ki, əvvəllər jurnalist fəaliyyəti olub. Mən deməzdim ki, onun fəaliyyəti jurnalistika ilə bağlı olub, daha çox reportör olub. Çünki jurnalist fəaliyyəti ilə bağlı heç bir misal gətirə bilmərəm. Çox güclü əllərində media idarə edirlər. İnanırsınızmı, bizim nə qədər müraciətlərimiz oldu, bizim heç bir media dəstəyimiz olmadı ki, biz rayondakı, bizim seçki dairəsindəki artıq təzyiqləri işıqlandıra bilək. Təzyiqləri biz demək olar ki, 20 günə... Bu ilə bağlı Meydan TV var idi, siz bizə göndərsədiniz, biz işıqlandırırdıq hamısını. Bizim yoldaşlar, bilirsiniz, göndərmişlər, minnətdaram ki, bəzi videolarımızı paylaşmasınız. Biz istəyirdik ki, reportyorlar gəlsinlər, bizlə bir yerdə fəaliyyət göstərsinlər. Biz onu istəyirdik. Bizə gəlsinlər, toluda olan mövcud vəziyyəti görsünlər ki, insanlar hansı təzyiqlə qarşılaşıblar. Biz heç bir, demək olar ki, media dəstəyi ala bilmədik bu baxımdan. Hətta bizə söz verən yoldaşlar var idi, hansı ki, müstəqil reportyorlardır. Onların özləri də etiraf edərlər ki, bizə təzyiq var gələ bilmək. Baxın, bu təzyiqlərin birbaşa kimdən gəldiyi məlumdur. Seçicilər də bunu çox yaxşı bilirdi. Bəs seçicilər səslərini qorumaq üçün hər hansı bir addım attılar mı? Və ya siz özünüz, məsələn, bu yöndə nəsə bir şey etmək mümkündür mü ki, seçicilər də öz səslərini qorusunlar, nəsə bir şey etsinlər? Bilirsiniz, Aytan xanım, biraz mən çalışıram, realist danışım bu barədə. Seçkidə ümumiyyətlə iştirak edən, bizə komanda işində kömək edən bütün insanların qarşısında baş əyirəm ciddi mənada. Çünki o insanların çox güclü əqidəsi var, onlar millətin gələcəyini həqiqətən fikirləşirlər. Hamısı da zəhmət keçmiş insanlar idi. Bilirsiniz, insanları seçkiyə çıxartmaq üçün İnsanları seçkiyə çıxarmaq üçün çox ciddi əziyyət çəkdik. İnsanları özünüz də yəqin ki, məlumatlısınız. Hansısa bir insanı yolda tutub sorursanız ki, seçkiyə getmək istəyirsən mi? O insan deyəcək, yox, getmirəm, mənim səsimlə işə yarayır ki, onsuz kim istəsələr onu da təyin edir. Belə bir anlayış formalaşdırılıb, yəni uzun müddətin siyasətin nəticəsində. Buna baxmayaraq biz insanları inandırdıq ki, sənin səsin çox əhəmiyyətlidir. Onu inandırdıq insanlara. İnanın ki, seçki günü 15 dəqiqə vaxtını itirib, gedib gizli bir şəkildə səsini inandığı, etimat göstərdiyi bir insana verməkdən qorxan insanlar, onlar qalxıb səslərinin qorunmağını tələb eləməyəcəklər. Çünki o təzyiqə getməyəcəklər. Biz bunu bilirdik. Bizim əlimizdə olan imkan nədir? Hal-hazırda materialları təqdim edib aidiyyət üzrə. Saxtakarlığı yol vermiş insanların, təşkilatçıların, iştirakçıların, təşəbbüs edənlərin hamısının bağlı yekunda cinayət işinin başlanmasıdır.
Məndən soruşa bilərsiniz ki, yenidən əgər dairə ləğv olunsa, yenidən namizədini verəcəksən. Bu hələ sual altındadır, o barədə fikirləşməmişəm. Mənim özümün şəxsi fikrim yenidən namizədini verməməkdir. Amma mənim sualım başqa olacaq. Baxın, dairə ləğv olunsa, dairə nəticələr ləğv olunsa, düşünürsünüz ki, şəffaf seçkilər yenidən keçiriləcəkmi həmin dairədə? Bilirsiniz, yəqin ki, bu barədə kifayət qədər təcrübəli insanlar artıq fikirlərini deyib, bəzi siyasilər fikrini deyib. Mən özümü qətiyyən siyasiyyəçi hesab etmirəm. Bizdə demokratik seçki institutu yoxdur. Çox təəssüf. Və bunun fevral ayının 9-unda da onun sonuncu balta ilə tamamilə məhv elədilər. İnanmıram ki, növbəti seçkilərdə, əgər ləğv olunsa belə növbəti seçkilər demokratik, şəffaf, azad, müstəqil şəraitdə keçsin. Biz hətta təkliflər də eləmişdik bununla bağlı ki, bizim hüquqşünasların təklifi idi ki, ümumiyyətlə, istər məntəqə seçki komissiyasının sədri və onun üzvləri olsun, istər dairə seçki komissiyasının sədri və üzvləri olsun, onlar eyni dairədə yaşamayan insanlardan təşkil olunmalıdır. Bir neçə misal verə bilərəm. Bizim rəqib namizədimiz, adını da çəkəcəm, Qənərə Paşayeva. İnsanlar arasında kifayət qədər belə bir təsəvvür var ki, Qənərə xanım indiyə qədər, yəni millətin istəyərək seçdiyi insandır. İnanırım ki, elə deyil. Mən özüm əvvəl 106 sayı seçki idarəsində namizədliyimi vermişdim. Biz gözləmirdik ki, Qənərə xanım yenidən namizədini verə. Qənərə xanım 105 sayı seçki idarəsindən namizədini verdi. Biz komanda ilə fikirləşdik ki, keçək biz 105-ə Qənərə xanımdan eyni dairədən, yəni rəqib namizədlər olaraq seçkidə iştirak edək. Qətiyyən inanırdıq, komanda işinə də inanırdıq ki, Qənərə xanım bu dəfə seçilməyəcək. Amma çox təəssüf, çox təəssüf buna müdaxilə olundu. Müdaxilə olundu. Təbliğat təşkilat kampaniyası dönəmdə Qənərə xanım məktəb direktorlarından görüşürdü. Hansı ki, həmin məktəb direktorları, həm də məntəqə sədrləri idi. Bununla bağlı şikayətimizi vermişdik. Baxmayaraq ki, dairə seçki komissiyası və mərkəz seçki komissiyası bununla bağlı bizim şikayətimizə baxmamışdılar. Bizim daha doğrusu şikayətimizə baxmışdılar. Onlar bizdən yola vermişdilər şikayəti. Məsələn, nə deyib yola vermişdilər? Ki, yəni o həm də deputatdır. O vətəndaşlarla görüşə bilər. Eşidirsiniz məni? Aha, buyurun. Hara getdiniz? Təbiyyəyin əlaqə kəsildi. Kamera yoxdur, sizi göstərmir. Aha, əla. Aha, buyurun, davam edin. Belə çıxırdı ki, biz ispat eləməliyik ki, həmin namizədin görüşü prosesual şəraitdə keçib yoxsa yox. Yəni, qeyri-prosesual şəraitə keçdiyini ispat eləməliyik. İndiki biz mövcud videolardan, hansı ki, biz ayın 9-unda əldə elədik, indi olaraq göstəririk ki, bəs baxın, hansı ki, o məntəqə sədirlərinin evində yerlərlə görüşürdü, həmin məntəqə sədirləri bizim ümumiyyətcə müşahidəçilərə kameradan nəinki istifadə eləmək, heç müşahidə zalında müşahidə eləməyə imkan vermədilər həmin məntəqə sədirləri. Bununla bağlı da materiallar var əlimizdə. Bilirsiniz, İnsanlar çox aldadıldı. Mənim üçün daha ağır olan odur ki, mən sanki insanların aldadılmalında mən də iştirak edərəm. Mənim üçün bu əsas ağır olan hissəsi budur. Qətiyyən, yəni namizədliyimi verdim, seçilən məhkəmi belə bir kompleksim yoxdur. Biz insanların səsini seçilməyini istəyirdik.
Baxın, qeyd olunur ki, təxminən 40-a yaxın DSK-nın nəticələri ləğv olunacaq. Necə hesab edirsiniz? Sizin də DSK-nın nəticələrinin ləğv olması şansı var mı sizcə? Kifayət qədər belə deyək də video materiallar, faktlar var mı ki, DSK daha doğrusu MSK buranın nəticələrini ləğv eləsin və yenidən seçki keçirilsin? 16 məntəqə ilə bağlı məntəqə seçki komissiyasının qeyri-qanuni fəaliyyəti ilə bağlı bizim materiallar var. Hansı ki, orada topu bildirimlərin atılması olsun, o müəllim deyilən şəxslərin bildirimləri oğurlaması olsun, bunlara bənzər karusel əməliyyatları olsun, ən xırda misal olaraq deyə bilərəm ki, gözə görünməz mürəkkəbin yox olmasının istifadə edilən aparatlar ümumiyyətlə işləmirdi. Müşahidəçilərə imkan vermirdilər, müşahidəsini aparsınlar. Bilirsənlərin sayılması, təsəvvür edin, nəinki müşahidəçilərə imkan vermədilər. Hətta uzaqdan baxan müşahidəçilər baxdılar ki, bunlar özləri sadəcə olaraq kağızları bilirsənləri yığdılar. İstədikləri rəqəmləri də dedilər. İnzibati resurslardan istifadə eləmək olsun, insanlara təzyiq eləmək olsun, hansı ki, konstitusiya hüquqlarını pozurlar. Respublikada kəşf olunmuş, MSK tərəfindən kəşf olunmuş bütün qanun pozuntularının hamısına yol verdilər. Çox pozğun şəraitdir. İndi məsələnin bir digər tərəfi var ki, digər deputatlar, hansı ki, buraxılmış parlamentin üzvləri idi, onlar barəsində millətin təsəvvürü, onsuz da ki, var idi ki, onlar saxta yollarla seçilib. Bizim dairədən seçilən deputat haqqında elə bir təsəvvür yox idi. O sanki müqəddəs Məryəm ana kimi bir statusu var idi. Biz onun o statusunu dağıtdıq. Bizim seçki kampaniyası dövründə hörmətsizliyini ilə gördük. Biz onu debata çağırdıq, Qəmrə Paşayev. Elə bir stereotip var idi ki, heç kəs Qəmrə xanımı debata çağıra bilməz. Biz onu debata da çağırdıq. O debata gəlməmək üçün əlindən gələnləri elədi. Əlindən gələni elədi. Müxtəlif bəhanələr uydurdu. Bilirsiniz, çox iyrənc bir hadisə oldu, ayın 9-u, fəlakət adlandırmaq olar. Yəni, insanlıq tarixinə, bəşər tarixinə vurulmuş ən böyük zərbələrdən biri. Onda Çox da təəssüf biz de iştirak edelim. mən düzümü başa düşdüm. Qənirə Paşayevanın dolayısıyla etdiyi təzyiqlər, qanun pozuntuları vesaire birbaşa prezident administrasiyasına söykənilən bir hal idi. Yəni Qənirə Paşayeva prezident administrasiyasından tapşırılmış bir adam idi və o bu saxtakarlıqları, qanun pozuntuları rahatlığından həyata keçirirdi. Böyle davranmaya lazımdır ki, ben bunun bir neçə haşiyə çıxmaq istəyirəm bundan bağlı. Mən özüm əvvəl dövlət orqanında işləmişəm və öz ərzimdən çıxmışam. Çünki bizim aramızda onların çox ciddi dünya baxış fərqləri var idi bizim rəhbərlikdən. Ümumiyyətlə, Azərbaycandakı məmur sinfi elə bir hal gəlib çatıb ki, o məmur sinifi üçün dövlətə və ya millətə xəyanət eləmək olar. Amma rəhbərinə xəyanət eləmək olmaz. Belə bir anlayış formalaşır. Bizim məmur sinifində belə bir anlayış var. Bu baxımdan belə götürək ki, Qənirə Paşayeva özünün şəxsi təşəbbüsünlə icra hakimiyyətinə təzyiq edib deyə bilməzdi ki, mənim işlərimdə kömək edin. Yəni, inzibati resursları işə salın. Bu qeyri-mümkündür. İstər Qənirə xanımın, istərsə də Toğuz icra hakimiyyətinin başçısının başını üzərlər. Bu yuxarı səviyyədə deyək də, bunların özlərinin yuxarı səviyyəsində. Nəzərə almalıyıq ki, əgər seçkidə artıq bülletinlərlə saxtakarlığa yol verilirsə, bu MSK-dan icazəsiz ola bilməz. MSK-nın ümumiyyətlə bu işdə mövqeyi, yəni bildiyimiz kimi qanun pozuntusuna yol verilirsə, yəni mövqeyi bizim bildiyimiz kimisə, MSK-da bunu administrasiyadan icazə almamış və ya onların göstərişi tələbi olmadan eləyə bilməz. Çünki bu iyerarxiya elədir ki, bunlar bir-birinə xəyanət eləmirlər, bir-birinə sadiqdirlər, elə deyək. Yəni, istər kənd icra nümayəndəliyi olsun, istər bələdiyyə olsun, istər dövlət büdcəsindən maliyyələşən təşkilatların rəhbər vəzifəsini tutan şəxslər olsun, onlar öz başına heç bir addım ata bilməzlər. Biz bunu artıq 20 gün əvvəldən hiss eləməyə başladıq.
Amma ayın 9-una qədər administrasiyanın bizim şikayətə münasibətini gözlədik. İnanmaq istədik, belə deyək. Və heç bir reaksiya gəlmədi ümumiyyətlə? Heç bir reaksiya olmadı. Aydındır. Bizi tələbləndirmədilər. Baxmayaraq ki, biz inanmaq istədik. Bəs bu sizin təqdim elədiyiniz şikayətlərə sonuncu gün hansı gündür ki, cavab verilməlidir MSK və ya DSK tərəfindən? Bizim şikayətimiz dünənlərə baxılmalı idi. Katibdən başqa heç bir DSK-nın heç bir nümayəndəsi əməkdaşı yerində deyildi. Bizim yoldaşlar, nümayəndələrimiz onu çəkdilər ki, onlar yerində deyil. Rəhbər şəxs yerində yoxdur. Rəhbər şəxs əvəz edən şəxs yoxdur. O möhürü götürüb özündən aparır. Bizim şikayətimizi qəbul edib qəbz verəndə də o möhürsüz verib. Biz onun video çəkilişini eləmişik. Yəni bu cür bəhanələrlə? Bəhanələri var, amma biz bütün hallarda işimizi sığortaladıq. DSK bizim müraciətimizə belə laqeyd, belə desək, laqeyd yanaşsa da biz MSK müraciətimizə elədik ki, gecikmə olmasın. Və MSK-dan neçə gün ərzində cavab gəlməlidir, reaksiya gəlməlidir? Bizim MSK-ya bugün müraciət elədik. MSK da bizə bildirdilər ki, bəs DSK-nın qərarı olmadan onlar bizim işimizə baxa bilməyəcəklər. Özləri göstəriş verdi DSK-ya ki, bu qərarlarının çıxartısı var. Onlar da indi əlayağa düşüblər, Məhəmmət Hanım belə deyək də, minnətli düşüblər ki, bəs biz ərzəmir şikayətimizi geri çəkik. Amma mən millətə söz vermişdim ki, onların səsini qoruyacaq, yəni sona qədər gedəcəm. Amma bunu siyasi mübarizəyə çevirməyəcəm, vətəndaşlara yaxa qaldırmayacaq. Yəni, belə bir mövqeyimiz belə idi. Nə üçün düşünürsünüz ki, vətəndaşlara ayağı qaldırmayacaqsınız? Məgər bu pis bir şeydirmi ki, vətəndaşlar öz səslərini qorusunlar? Bilirsiniz, mən bayaq dedim, vətəndaş əgər öz taleyinin əlində iştirak eləmək istəmirsə, heç kəs görməyəcək. Biz onları maarifləndirəndə bildirirdik ki, sən kimə səs verdiyini heç kəs görmür. Onlar gedib 15 dəqiqə vaxtlarını ayırıb səs vermədə iştirak eləmədilərsə, söhbət iştirak eləməyən insanlardan gedir. O insanlar qalxmayacaqlar ayağa. Amma iştirak eləyənlər qalxa bilər ki? Biz mübarizəmizi hələ ki, hüquqi müstəvidə aparmaq istəyirik. İnsanların alət olmağını istəmirəm. Çünki mövqələri bəllidir. Mövqələri bəllidir. Aydındır. Rauf bəy, çox sağ olun. Təşəkkür edirəm sizə bizə vaxt ayırdığınız üçün. Minnətdaram. Çox sağ olun. Uğurlar arzulayıram. Sağ olun. Sizə işləriniz də uğurlar. Sağ olun. Hələlik. Sağ olun.